Vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. AXC TV-nin Azad Meydan verilişindəsiniz. Bugün biz həmi Prezident İlham Əliyevin yerli telekanallara verdiyi müsahibəsinin, deməli bu müsahibə ətrafındakı məsələləri müzakirə edirik. Eyni zamanda yəqin ki, bilirsiniz ki, paralel olaraq dünən də Ermənistan Başnaziri Nikol Paşinyan Ermənistan Kiyevinə, yəni belə bir mətbuat konferansı keçirib və orada bəzi fikirlər səsləndirib. Həmişəki kimi fikirlər bir-birinə zid, davranışa zid. Bütün bu məsələləri müzakirə etmək üçün studiyamıza siyasi şərikçi, hörmətli Məhəmməd Əsədullahzadəni dəvət etmişim. Məhəmməd bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Məhəmməd bəy, biz deməli, təbiidir, bu mətbuat konferanslarına bir müzakirə edərik, amma ilk əvvəl istəyərdim o məqama toxunasınız, bilirsiniz ki, qondarma qurumu, heç qurum da demək mümkün deyil. O Balasanyanın çıxarılması, bu nə ilə əlaqədərdir? Vardanyan onu çıxardıb, separatçı, baş separatçı Vardanyan onu çıxardıb, yerinə başqa bir separatçının gödürünün arası təyinat verib. Bu nə ilə qaynaqlanır, nədən irəli gəlir bu? Ruben Vardanyan konkret olaraq Rusiyanın Qarabağda bir canişinidir, ora göndərilib. Və Ruben Vardanyan çalışır ki, öz ətrafına ona sadiq olan şəxsləri toplasın. Vitali Balasanyan birinci Qarabağ müharibəsində Azərbaycana qarşı işğalçı müharibədə iştirak edib. Həm ikinci müharibədə də, amma buna baxmayaraq Azərbaycan tərəfdə son vaxtlar ondan Qarabağ, erməni Qarabağ icması ilə son vaxtlar ondan təmasda idi. Müəyyən təmaslar olmuşdu. Və Vitali Balasanyan da ermənilər arasında, etnik ermənilər arasında müəyyən avtoritetliyi də var. Əlbəttə ki, Ruben Vardanyan onu özünə təhlükə hesab edir və Vitali Balasanyan da artıq Ruben Vardanyanı qəbul etməkdir. Tərəflər arasında ciddi şəkildə fikir ayrılığı var idi, müəyyən bir böhran formalaşırdı. Ona görə də Ruben Vardanyan Vitali Balasanyanı neytrallaşdırdı. Həm Vitali Balasanyanın Azərbaycanla müəyyən təmasları, həmçinin onun fikir ayrıqları, həmçinin onun etnik ermənilər arasında nüfuzu müəyyən avtoritetli Ruben Vardanyanı onun neytrallaşdırılması ilə nəticələndi. Aha. Siz hesab edirsiniz mi ki, yəni bu separatçı dəstənin, çevrənin arasında bir çart yaranıb bu məsələlərdə? Əlbəttə ki, əlbəttə ki. Həm Aray Kartunyan da Ruben Vardanyanı qəbul edir. Əmir qeyd etdiyim kimi Ruben Vardanyanı Kremlə göndərib və Aray Kartunyanın ətrafı konkret olaraq Ruben Vardanyanı dırnaqarası lider kimi müstəqil şəkildə qəbul etmir, amma dırnaqarası qəbul ediblər və hazırda da məhz indiki baş verənlər orada məhz Aray Kartunyan, Vitali Balasanyan da maraqlarına cavab verir. Onlar məhz Ruben Vardanyanın bu vəziyyətə düşməsi xüsusilə Ruben Vardanyan Qarabağa göndəriləndən sonra Azərbaycanın mədən ərazilərinin istismarı, Azərbaycana qarşı müharibə ritorikası və Rusiya birləşmək kimi çağırışları konkret olaraq buradakı ermənilərin maraqlarına cavab vermir. Nəticədə nə oldu? Azərbaycan ekofəalları Laçın dəhlizini bağladılar. Artıq Ruben Vardanyanı ciddi şəkildə təzyiq olunur. İndi Qarabağda baş verən proseslər müəyyən böhran məhz Ruben Vardanyanın üçüncə sıxışdırılması. O da düşünürəm ki, Aray Kartunyandır, Vitali Balasanyandır, köhnə terrorçu və separatçı qrupun maraqlarına cavab verir. Onlar hesab edir ki, Ruben Vardanyan buradan getməlidir və müəyyən orada dırnaqarası hakimiyyət bunların əlində əvvəlki kimi cəmləşməlidir. Məhəmməd bəy, əvvəlki verilişlərin birində də ekspertlərə belə bir sual vermişdim ki, siz də vurğulursunuz ki, Vardanyan Rusiyanın, Kremlin Putinin adamıdır. Qəbul eləmək olur, amma o fakt da var ki, qərb dairələrində də, erməni diaspor çevrələrində də
Vardanyan'a rəğbəti olanlar var. Belə olmasaydı, fikir verirsinizsə, bəzi Fransa'daki, hətta ABŞ'daki telekanallar Vardanyan'a dırnaq arası yer verir, onun fikirlərinə, müsahibələrinə, onun açıqlamaları ilə sanki bir rəy yaratmaq istəyirlər. Yəni, əgər bu Kremlin adamıdırsa, siz də bilirsiniz ki, diasporladakı Rusiya meyilli və yaxud da ki, Rusiyanın adamı sayılan şəxslər arasında bir antagonist bir fikirlər var, Qasparyanı xatırladaq. Bəli. Bilirsiniz, ümumi bir müəyyən problem olanda, ümumi bir problem olanda ermənilər birləşə bilirlər. İndiki hazırki məqamda da məhz qərbdə erməni lobbisinin və diasporasının müəyyən Rubin Vardanyana dəstəyi ondan irəli gəlir. Ümumi böhran halında bunlar qeyd etdiyim kimi birləşə bilirlər. Fransa televiziyalarında və qərbi müəyyən mətbuat vasitələrində onun efirə çıxarılması əlbəttə ki, erməni lobbisinin və diasporasının fəaliyyətindən irəli gəlir. Qeyd etdiyim kimi onlar hazır ki, real vəziyyətlə barışıb Rubin Vardanyanla bu kimi təmaslar qurublar. Onlar da Rubin Vardanyana qarşı olsaydılar, problem daha da dərinləşə bilərdi. Amma hazırki məqamda Ermənistan hakimiyyətindən Rubin Vardanyan arasında dərin uçurum var və Nikol Paşinyan da oradakı gedən prosesləri qəbul etmir. Keçək dediyim kimi prezidentin mətbuat konfransına ənənəvi artıq sadəcə üçüncü ya dördüncü belə bir görüşdü. Ciddi bəyanatlar oldu, fikirlər bildirildi, yəni çox müsbət tezislər oldu. İstərdim siz də bir tək ələl xüsusansı məqamı hər bir vacib idi, amma məxsusi sizin gözləntiniz prezidentin açıqlamalardan hansı məqamdır? Bilirsiniz, dövlət başçısı həqiqətən də çox ciddi mesajlar verdi. Azərbaycan hərbi arsenalının gücləndirilməsi, komando dəstələri yaradılması bu Azərbaycan təhlükəsizliyi və müdafiə qabiliyyətinin yüksəldilməsi deməkdir. Azərbaycan istənilən təhlükəsizlik risklərinə cavab verəcək bir ordu demək olar ki, qurub. İkinci Ermənistanla münasibətlərdəki Zəngəzur dəhlizi ilə bağlı məsələdir. Amma göründüyü kimi dövlət başçısında Zəngəzur dəhlizi ilə bağlı nikbinliyi var və düşünürəm ki, növbəti bu ildə olmasa gələn il Zəngəzur dəhlizinin reallaşması artıq reallaşacaq. Çünki Azərbaycan bu istiqamətdə ciddi işlər görür və düşünürəm ki, məhz prezidentin həmin mətbuat konfransında əsas mesajı Zəngəzur dəhlizi ilə bağlıdır. Çünki Zəngəzur dəhlizinin açılması ilə birbaşa Ermənistanla sülh müqaviləsinə gətirəcək və regionda ümumi təhlükəsizliyin formalaşmasına xidmət edəcək. Ən vacib faktorlardan biri də şəxsən məndə də çox bir müsbət məqam yaratdı. Hərb quruculuğuna, yəni ordunun gücləndirilməsi ilə bağlı bəlli oldu ki, həm komandosun sayı artıb, həm hərbi müasir deməli silahlardan təchizat gündəmdədir və bu artan deməli proqres üzrə davam edir. Siz bu barədə, ordu quruculuğu barədə, quruculuğu inkişaf elə, daha da inkişaf elətdirməsindən bağlı Əlbəttə ki, nələrdərdir? Azərbaycan ordusu 2-ci Qarabağ müharibəsindən sonra yeni bir ordu quruculuğu istiqamətinə keçib, xüsusilə Türk modeli və Türk modelində əlbəttə ki, komandoların formalaşması və çətin relyefdə döyüşə bilən, döyüşən ordu yaradılması bu istiqamətdə addımlar atılır. Xüsusilə Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyi və oradakı xüsusi təyinatlarının, həmçinin yaşma adlandırdığımız xüsusi təyinatlarının sayı tərkibi artırılır. Və demək olar ki, Azərbaycan ordusu çağrıçılardan daha çox elit xüsusi təyinatlı qüvvələrdən ibarət olacaq bir ordu sistemi qurur. Bundan əlavə, Prezident qeyd etdi ki, biz elə ordu qurmuşuq ki, və növbəti mərhələdə
bütün bize karşı olanlar Azerbaycan'a tezik ederlerse bu onlar için intihar olabilir. Ve qeyd edim ki, həmçinin Azərbaycan öz müdafiə silahlarının da istehsalını qeyd etdi. Bu da əlbəttə ki, bir silah bazarında Azərbaycanın silah bazarında yer tutmasına da gətirib çıxaracaq. Və prezident də bir məsələni qeyd etdi ki, o müharibə dövründə tweetlərlə də bağlı qeyd etdi ki, dedi ki, o tweetlər həmən ki vaxt zamana və uyğun deyilirdi. Amma həmin tweetlər yerindədir, amma ünvan başqa səmt ola bilər və hesab edirəm ki, burada İranın nəzərdə tutulur. Çünki İranda bilirsiniz ki, son aylarda, həmçinin Qarabağ müharibəsindən sonra Azərbaycana qarşı hələ də destruktiv, qeyri-konstruktiv siyasətini həyata keçirir və düşünürəm ki, həmin mətbuat konfransına dövlət başçısı ad çəkməsə də həmin vaxtilə Ermənistana, Paşinyana dediyi sözləri indiki növü İrana ünvanladı. İran da bu mətbuat konfransına öz payı götürməlidir. Həm bizim ordu quruculuğumuz, həm komandos dəstələr, həm bizim müasir hərbi arsenalımızın formalaşması, İsraillə, Türkiyə ilə, həmçinin Pakistanla bizim hərbi texniki əməkdaşlığımızı yeni mərhələyə qədəm qoyması. Yəni bu onu göstərir ki, Azərbaycan regionda həmçinin hərbi bir dövlət olacaq. Prezident çıxışında həmçinin görüşmə təşkilatlarını, ekofəalları, gənclərin, Şuşa, yəni Laçın, Xankəndi yolundakı o dirənişini təqdir etdi və vurguladı ki, soyuqda bu fədakarlıqdır, bəzi ölkələrə, cəmiyyətlərə, xalqlara nümunə gətiriləcək bir addım idi. Ümumən siz, Ermənilər yenə əlbəttə ki öz xislətlərinə sadiq qalaraq haşib salıblar ki onlar mühasirədədir. Biri başqa bir söz deyir, digərisi isə bunu inkar eləyir. Vardalyan da vurğuluyor ki bizim başqa yollar da var, dərman sursat gətirilir. Necə düşünürsünüz? Azərbaycan ali rəhbərliyi qərarlıdır mı həmin o missiyada? Yol. Bilirsiniz, həmin ekofəalların yolu bağlaması humanitar keçid istisna olmaqla Əslində burada bağlamayıblar, Məhəmməd bəy, onu bağlamayıblar. humanitar Rusiyasının qanunsuz məramları bağlamayıb. bağlanıb. Bəli, mən də özüm iştirak eləmişəm həmin etiraz aksiyasında. Humanitar məqsədlər üçün açıqdır. Amma ermənilər həmin Rusiyanın sülhməramlı kolonu humanitar yüklər adına hələ də bizə bəlli olmayan yüklər keçirə bilər. Amma mən təklif edirəm ki, həmin Rusiyanın kolonları da, maşın kolonları da yoxlanmalıdır. Onların yük yerləri də yoxlanmalıdır. Silah, sursat və digər qanunsuz işlərin həyata keçirilməsi ola bilər. Və Azərbaycan mütləq şəkildə öz məqsədinə çatmalıdır bu məsələdə. Bizim sülhməramların məsuliyyət zonasında olan qızıl və mis molibden yataqlarına Azərbaycan monitorinqi həyata keçirilməlidir. Azərbaycan yuridikası orada bərpa edilməlidir. Qanunsuz qızıl mədənlərin istismarı dayanmalıdır. Həmçinin silah-sursatın Qarabağa daşınması, həmçinin terrorçu qruplar, xüsusilə İrandan Sepahın üzvlərinin Qarabağa daxil olması, həmçinin xarici nümayəndələrin, xüsusilə Fransadan Qərb mərkəzindən müəyyən xarici diplomatik siyasətçilər var ki, gəlirlər Xankəndi Azərbaycan əleyhinə, Azərbaycan suverenliyinə əleyhinə açıqlamalar verirlər. Halbuki onların Qarabağa girişi qəti surətdə qadağandır. Mən düşünürəm ki, artıq proses başlayıb. Biz Laçın dəhlizində ekoloji post qurmalıyıq, həmçinin nəzarət buraxılış məntəqəsi qurmalıyıq. Çünki oraya biz ciddi şəkildə nəzarət etməsək, onlar növbəti mərhələdə bizə qarşı hərbi əməliyyatlara başlaya bilərlər, müharibəyə başlaya bilərlər. Bizim suverenliyimizi, təhlükəsizliyimizi təhdid edirlər. Təkcə bu məsələ
Kızıl Meydan meselesi değil. Bu hepsinin suverenliği meselesi, terkesliği meselesidir. Separatizmin demek olar ki biz dizini yere koyduk. Rusya'nın Rubin Vardanyan planını darmadağın edildi. Bütün meseleler bundan ibarettir ve düşünüyorum ki Azerbaycan tarafı katı şekilde bu meseleden geri çekilmemelidir. Elə sualım da onunla bağlıydı. Prezidentin timsalında Azərbaycan Ali Rəhbərliyi bu məsələdə qərarlı mı görünür? Mən hesab edirəm ki, qərarlıdır. Prezident mətbuat konferansında həmin gəncləri alqışladı. Onlara təşəkkürünü qeyd etdi. Yəni bu missiya, bu etiraz aksiyaları davamlı olmalıdır və biz istədiyimizə nail olmalıyıq. Ermənistanda Zəngəzur dəhlizinin açılmasına birbaşa razılıq verməlidir. Zəngəzur dəhlizində hesab edirəm ki, burada açılması və ora nəzarət birbaşa ilə onlar bir birgə bəyannaməsinə qeyd olunub. Bunlar da qeyd olunmalıdır və Azərbaycan Ali Rəhbərliyi də mən düşünürəm ki, bu məsələdə qərarlıdır və biz sona kimi gediləcəyik bu məsələdə. Əlbəttə, Prezident Qərbdə keçirilən danışıqlar prosesini də Fransa, Ermənistan arası tandemini də hətta etiraf edək ki, məsxəriyə də qoydu ki, bunlar iki qrup öz aralarında cikgilləşirlər. Yəni, Prezidentin mətbuat konfransının digər detalları artıq Azərbaycan cəmiyyətinə geniş şəkildə aydındır. Mən istəyərdim bu arada elə qalan vaxtımızı Ermənistan baş nazirinin sərsəmələrinə baxaq, sayıqlamalarına baxaq. Hətta Telegram kanallarını izləsək, siz də indi əminəm ki, yaxından izləyirsiniz. Orada da belə bir şok effekti yaradır ki, Paşinyan səhər bir söz deyir, günorta tamam başqa bir fikir bildirir. Deməli, o DKB kimi tanınan, yəni kollektiv təhlükəsizlik milliyinin bilirsiniz ki, təlimləri keçməlidir. Ermənistan ərazisində və Paşinyanın belə açıqlaması oldu ki, o təlimləri qatılmayacaqlar və icazə də verməyəcəklər. Moskvadan reaksiya dərhal gəldi. Putinin mətbuat katibi Peskov məsələnin araşdırıldığını dedi. Arasından bir müddət keçəndən sonra həmin Paşinyanın yenə bir bəyanat səsləndi ki, Rusiya ilə Ermənistan hələ tarixində indiki dövr qədər bu qədər yaxın olmayıblar. Və bu qədər paradoksal açıqlamaları siz nə bilim necə qiymətləndirərdiniz, nə ilə bağlayardınız, nəyə hesablanıb bu açıqlamalar? Nikol Paşinyanın Ermənistanda birbaşa missiyası Ermənistandan Rusiyanın vurulub çıxarılması və anti-Rusiya siyasəti həyata keçirilməsidir. Və biz onu mətbuat konfransında faktiki olaraq Rusiya əleyhinə yeni bir cəbhə açdığını görürük ki, həmin cəbhənin də başında Nikol Paşinyanın dayandığıdır. Biz Gümrüdəki 102-ci baz ətrafında təşkil olunan etiraz aksiyaları da birbaşa Nikol Paşinyanın siyasətin tərkib hissəsidir. Kollektiv təhlükəsizlik müqaviləsini imza atmamaq və üzr istəyirəm. Demiyor. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Ermənistanda 2023-cü ildə keçirəcəyi təlimlərini ləğv etmək də birbaşa Nikol Paşinyanın siyasi dəstəyini həyata keçirilib. Və Paşinyan belə bir açıqlamalar verməklə özündə manevr etdiyini hesab edir. Bunu biz onun Azərbaycan siyasətində də görürük. Amma bu diletant bir siyasətçidir və sırf bizdə erməni xisləti deyilən, sırf Paşinyan erməni xislətində bir bariz nümunəsidir, əyani bir nümunəsidir. Bir saat bir söz deyir, bir saatdan sonra da növbəti həmin sözü inkar edir. Əlbəttə ki, belə liderlə, dırnaqarası liderlə görüşmək, regionun tarixi məsələlərini müzakirə etmək, onunla sülh müqaviləsi bağlamaq və digər bu məsələlərdə gördük ki, çox təhlükəlidir. Və Paşinyan da hakimiyyətə gəldikdə bir müddətdən sonra dövlət başçısı İlham Əliyevə söz vermişdi, açıqlamalar vermişdi. Amma nəticəsi nə oldu? Gəldi Şuşada yallı getdi. Qarabağ Ermənistan'da nöqtə fikrini gəlmişdi. Amma nəticəsi də bəlli oldu. İndi Rusiya ilə eyni siyasət həyata keçirilir. Əlbəttə ki, Ermənistanın Rusiya ilə indiki siyasəti Azərbaycanın maraqlarına cavab verir. Bu Ermənistan da necə ki 90-cı illərdə
Rusya Ermənistanla birləşib Azərbaycan torpaqlarını işğal etdi. Ermənistan Rusiyanın yanına aldı. Ciddi şəkildə Azərbaycana ciddi zərbələr vurdu. Bugün de Ermənistanla Rusiya arasında bu konflikt, bu böhrandan Azərbaycan istifadə etsin. Rusiyanı müəyyən məsələlərdə öz yanına alıb, bu Ermənistan cəzalandırsın. Yani hazırda bu siyaset devam edir. Nikol Paşinyan'a Rusya rəhbərliyinin, mən hesab edirəm ki, təzyiqləri olacak, o təzyiqlər idi ki, Nikol Paşinyan artık inkar edici bir mövqe ortaya koydu. Ermənistanla Rusya arasında artık demezdim ki, indiki realda strateji müttəfiqlik var. Bəzi Nikol Paşinyan da Rusya hərbi bazasını Ermənistan təhlükəsizliyi təhdid etdiyini vurguladı. Yani belə olan təqdirdə Nikol Paşinyan indi durub Rusiya ilə qardaşlıqdan, müttəfiqdən, dostluqdan danışması artıq absurddur və bunu mən siyasətdə bir dəlillik hesab edirəm. Bəli, Məhəmməd bəy. Fikir verdinizsə, Paşinyanın müsahibəsində verilən suallarda hər nə qədər onu, nə bilim, bəzi bizdə şəxslər də Ermənistanın özündə də belə bir sülh sevər, müharibədən çəkinən şəxs kimi göstərsələr də, amma verdiyi cavablarda revanşist fikirlər yer alırdı. Üstəgəl bunu Cənab Prezident Əliyev də vurguladı ki, dünənki mətbuat deməli televiziyalara açıqlamasında və açıq net göstərdi ki, biz bilirik Ermənistana hansı ölkələr silah ya satmağa ya birbaşa verməyə hazırdır. Konkret ölkə adı da çəkdi. Hindistan. Düzdür mü? Bu nəyə hesablanır? Bir halda ki, ortada Türkiyə, Azərbaycan birgə hərbi müttəfiqliyi və geniş bir sahəni əhatə edən bir sənəd olduğu halda erməniləri yenə növbəti avanturaya kimlər təhrik eləyir? Yəni o istiqamətdəki Fransa, bu paytaxtlar Fransa, Amerikanın bəzi çevrələri, elə Rusiyanın özü olsun, indi Asiya mı sirayət edib? Asiyadan da mı gəlir belə bir separatçı dəstək? Mən düşünürəm ki, Hindistanın Ermənistana bu dəstəyi sadəcə olaraq Ermənistan öz əleyhinə formalaşacaq. Hindistandan 200 partiya reaktiv yaylım, atəş, raket sistemi almaqla heç vaxt cəbhədə üstünlüyü ala bilməz. Bu sadəcə olaraq Ermənistan rəhbərliyinin növbəti ağılsızlığı və Ermənistan xalqını yenidən məğlubiyyətə düçar edə bilər. Və bu proseslər birbaşa Hindistandan silahların verilməsi. Hesab edirəm ki, Hindistan məhz Pakistana görə bu məsələyə Pakistana görə Ermənistan silahlandırır və xüsusilə Pakistan-Azərbaycan məsələsində, həmçinin Hindistanın Ermənistan silahlar ötürməsində burada İran amilini de ben xüsusi vurgulamak istedim. Hesab edirəm ki, İran da bu məsələdə aktiv rol oynayır. İran'dı, Hindistan'dı ve onların bir Ermənistan arasında keçəcək bir dəhliz yol açmak istediler. Bilirsiniz, Fars körfəzindən İran ərazisi ve oradan Mehrizə keçməklə onlar onu bir özleri için Avropaya sılacak bir dəhliz hesab edirlər. Ama düşünürüm ki, onların Ermənistan'ın silahlandırılması Azərbaycanla hərbi partiyada formalaşdıra bilməyəcək. Sadəcə olarak Ermənistan rəhbərliyinin indiki attığı addımlar nəyəsə ümid bəsləməyə, sadəcə olarak Nikol Paşinyan ve Ermənistan əleyhinə işləyir. Azərbaycan, məhz prezidentin ordu quruculuğu sahəsində, inkişafında, həmçinin müasir silahların alınması və Azərbaycanda istehsal olunmasında, həmçinin hərbi müttəfiq dövlətin adını seçməsində görürük ki, Azərbaycan mövqeyi Ermənistandan daha da güclüdür, onun müttəfiqlərindən daha da güclüdür və itirən tərəfdə məhz yenə Ermənistan olacaq, ona dəstək verən ölkələr olacaq. Şimdi İran adını seçtiniz. Evet. Yani İran bu kadar mı kararlıdır Ermenistan'a destek vermekte?
İran regionda çox siyasi dəyişiklik qəbul etmir. İran konkret olaraq Azərbaycana düşmən siyasət aparır. İranla Azərbaycan təbiətcə bir-birinə zidd ölkələrdir. İranda açıq şəkildə Azərbaycanı qəbul etmirlər. Və İran konkret olaraq Ermənistanı Azərbaycanla sülh bağlamamağa çalışır və hətta ona silahlar da bağışlayır. Və düşünürəm ki, bu məsələdə İran regionda da sülhü və təhlükəsizliyi təhdid edən bir faktora çevrilib. Ermənistanı məhz Azərbaycanla sülhdən yayındıracaq bir addımları atmağa sövq edir. Və düşünürəm ki, Tehran burada yalnız uzan tərəf olacaq. Geosiyasi şərtlər birbaşa Azərbaycanın maraqlarına cavab verir. Onda bir cümlə ilə zəhmət olmasa efirimizin sonunda bilirsiniz ki, dünən də səhv eləmirəmsə Türkiyə, Azərbaycan və İran parlament sədrlərinin birgə görüşü keçirildi və İran rəsmiləri parlament nümayəndələri açıqlama verdi ki, Azərbaycanla hər hansı bir qaranlıq məsələ qalmayıb. Yəni o qırmızı çizgi aşıb, yəni nə edib? Yəni elə bir problemlər yoxdur. Bax, onda buna necə yanaşaq, necə qiymət verək? Hatta İran parlament sədri de qeyd etdi ki, İran regionda sərhəd dəyişikliklərini geosiyasi reallıqları qəbul etməyəcək. Və düşünürəm ki, İran Azərbaycan arasında problemlər məhz Tehrandan qaynaqlanır. İran Zəngəzur dəhlizinin açılmasına qarşıdır. Azərbaycan hətta 12-14 sentyabr hadisələrində nəzarət etdiyi ərazilərdən çıxarılmasını tələb edir. İranın mövqeyi bundan ibarətdir. Ona görə də İran bu siyasəti Azərbaycana qarşı davam edəcək. Sizə dərin təşəkkürümü bildirirəm, hörmətli Məhəmməd müəllim. Bu qarlı şaxtalı havada gündəm məsələlərini sizinlə birlikdə müzakirə etdik. Sağ olun, salamat qalın. Hörmətli televiziya tamaşaçıları, diqqətinizə çatdırmaq istəyirəm ki, Azad meydanda biz bu günlər ərzində regionda baş vermiş hadisələri, eləcə də Prezident Əliyevin və Baş nazir Paşinyanın mətbuata açıqlamalarını şərh etdik. Bizimlə birlikdə bu məsələləri politoloq Məhəmməd Əsədullahzadə şərh etdi. Sağ olun, salamat qalın.